Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Bu mənzil 16 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Ümumi sahəsi 64 kvadratdır. Qazlı kupçalıdır, çox gözəl bir yerdə yerləşir. İpotekası ayrılmış müştərilər bu mənzili əldə edə bilərlər, çünki bina qazlı kupçalı bir binadadır. Gördüğünüz gibi güzel de bir tamir olunubdu. Bir otaqdan iki otağa perdek olunubdu. Burada giriş ise de sağda böyle bir mətbəx yaranıb. Neyse, böyle bir santar boşağı var. Burada böyle bir yatak otağı var. Bu yatak otağından balkona çıxış da var. Burada ise böyle bir qonaq otağı var. Güzel bir mənzildir, güzel de təmir olunubdur. Kanalımıza abone olmayı unutmayın. Her kıymete mənzillər təklif edə bilərik. Bugün bu kadar. Sağ olun.